Salam hörmətli izləyicilər. Bu dəfə də biz milli mənəvi dəyərlərimiz və milli mənəvi dəyərlərimizə qarşı yönəlmiş yad təsirlərdən bəhs edəcəyik. Ümumiyyətlə hər bir xalqın, hər bir millətin milli mənəvi dəyərləri toxunulmazdır və o qorunmalıdır və yaşadılmalıdır. Çünki milli mənəvi dəyərlər bir xalqı, bir milləti ayaq üstə saxlayan vasitələrdən biri, önəmli məsələlərdən hesab olunur. Milli mənəvi dəyərlərimizə bir çox məsələlər daxildir və həmçinin mədəniyyətimiz, eyni zamanda dinimiz milli mənəvi dəyərlərimizdən hesab olunur. Və milli mənəvi dəyərlər bizim üçün hər bir şeydən əziz olaraq, bugünə kimi yaşadılaraq gəlib çatmasına baxmayaraq, son əsasən dönəmlərdə biz görürük ki, milli mənəvi dəyərlərimizə müxtəlif yad əllər uzanır. İstər qərbdən olsun, istər şərqdən olsun, müxtəlif vasitələrlə, təbii ki, bu dövlətin maraqlarına qarşı yönəlmiş fikirlərin milli mənəvi dəyərlər daxilində insanlara sirayət etdirilərək təsir göstərilməsi amalı daşıyır. Ancaq şübhəsiz ki, bunu hər kəs dərk etmə iqtidarında deyil. Ona görə də insanlara gah din pərdəsi altında, gah müxtəlif Avropa mədəniyyəti adı altında müxtəlif təsirlər göstərilir və bu da dolayı yolla bizim milli mənəvi dəyərlərimizə, milliliyimizə zərbə vurur və eyni zamanda bu amalların, təbliğatların, təşviqatların, təsirlərin toqquşması meydana gəlir ki, bu da nəticə etibarilə gedişatda siyasi problemlərə qədər gətirib çıxarda bilir. Dini radikalizmə, xurafatçılığa və yaxud da ki, milli mənəvi dəyərlərimizə, millətimizin xarakterinə yad olan mədəniyyətlərin təbliğ olunmasına gətirib çıxardır ki, bu da xalqımızın haqlı narazılığına müəyyən qədər səbəb olur. Ona görə mən öncə bu məsələlərə toxunmamışdan əvvəl burada bir neçə xırda detalları qeyd etmək istərdim ki, ən çox bu ziddiyyətlərin toqquşduğu məsələ geyim məsələsidir. Yəni, bilirsiniz ki, tarixən Azərbaycan xalqının milli geyimi mövcud olub, istər kişilərə, bəylərə xas, istər xanımlara xas və bu geyimlər Azərbaycan xalqının milli kimliyini ortaya qoyan nişanələrdən biridir və eyni zamanda İslami dəyərləri özündə ehtiva edən və yaşadan məsələlərdən biridir. Ki, ələl xüsus burada qadınların geyimindən müəyyən mənada deyək ki, söhbət gedir və siz baxmış olsanız bizim 100 il əvvəl, 150 il əvvəl, hətta bir qədər əvvəllərə aid fotolar da var və bu tarixdə də öz əksini tapıbdır ki, Azərbaycan qadını elə formada geyinib ki, o həm milli mənəvi dəyərlərimizi, milli kimliyimizi öz geyimi ilə təzahür etdirib ortaya qoyub, həm də İslami dəyərlərə riayətin bir nümunəsi olubdur. Ancaq son dövrlərdə biz təəssüf ki, bunun əksinin şahidi oluruq. Milli geyimlərimizi ancaq müxtəlif, deyək ki, bu mədəniyyətlə bağlı olan verilişlərdə, müxtəlif mədəniyyət tədbirlərində, müxtəlif müğənnilərin, rəqqasələrin geyimində biz bunu müşahidə edirik. Ancaq bu milli geyim ənənəsi ortadan gedibdir. Şübhəsiz ki, biz heç də demirik ki, insanlar 18-ci əsrin geyimlərini geyinməlidirlər. Xeyr, ancaq onun nişanələri və onun mahiyyəti ortada olmalıdır ki, milli geyim deyərkən birinci növbədə Azərbaycan xalqının xarakterinə uyğun abır həyadan söhbət gedir, ismətdən söhbət gedir. Elə millətlər, elə xalqlar var ki, onların dilində, terminində heç namus sözü yoxdur, qeyrət sözü yoxdur. Amma Azərbaycan xalqı bu cür mahiyyəti özündə ehtiva eləyən deyək ki, bir mükəmməl xalqdır ki, bax bu cür məsələlərə həmişə nəzər diqqət yetirib. Ona görə bizim ələl xüsus xanımların son dövrlərdə elə bu dəb xaricdən gəlib, bu haradasa deyək ki, bunu kimlərsə hansı məqsəd üçün dəbə salıb, elə o geyimləri geyinirlər müxtəlif. Bu son dəfələr bəlkə də şahid oldunuz ki, bu müxtəlif, hətta kişilərə məxsus bu şort geyimlə bağlı bir qədər insanların etirazı və narahatlıqlar da meydana gəldi. Yəni, hər kəs fərdi şəkildə özü düşünməlidir. Təbii ki, bu milli geyim məsələsi də hər hansı bir dövlət qurumu tərəfindən göstəriş verilib
insanları məcbur ediləsi bir məsələ deyil. İnsanlarımız özləri bunu düşünməlidirlər və bu milli ənənələri qorumağa riayət etməlidirlər. Kişilər olsun, yəni bəzən elə bir formada əcaib bir şəkildə geyinirlər və özlərinə elə bir əcaib imic forma nümayiş etdirirlər ki, yəni bu istər istəməz ikrah yaradır. Nəinki milli mənəvi dəyərlərimizə, mədəniyyətimizə uyğun olur, əksinə o bir deyək ki, rişqənd obyektinə çevrilir. Və ona görə Azərbaycan vətəndaşı həmişə şəxsiyyət kimi formalaşmalıdır və öz milli kimliyini özündə qoruyub saxlamalıdır. Bunu müxtəlif vaxtlarda da dini geyimlər adı altında, deyək ki, indi bu açıq-saçıq geyinilmə məsələlərini qeyd etdik ki, bu da bizim xalqımızın xarakterinə uyğun deyil. Ancaq bunun müqabilində bir də ki, bu çarşab, niqab və qara geyimdən qadınların istifadə etməsi məsələsindən bağlı bizə də çox suallar ünvanlanır. Onun haqqında da mən bildirmək istərdim ki, mən əvvəldə Azərbaycan xalqının ələl-xüsus da qadınlara məxsus milli geyimindən bəhs etdim. Azərbaycan xalqının Türk millətinin milli geyim forması olduğu kimi, digər millətlərin də özlərinə məxsus, öz coğrafiyalarının tələblərinə uyğun geyimləri mövcud olubdur və hazır ki, o qara çarşaf və niqab isə Ərəb millətinin özünə məxsus olan bir geyimidir. Hər bir millətin öz geyiminə də bizim dözümlü yanaşmamız var, heç birinə də bizim ikrah hissimiz yoxdur. Sadəcə bunun həqiqətləri bizim xalqımız bilməlidir. O baxımdan qeyd edirik ki, həmin geyim formasının İslam adı altında təbliğ olunması qətiyyən doğru deyil. Yəni, İslam dinində heç bir yerdə buyurulmur ki, qadınlar hökmən qapqara libasa bürünməlidirlər, diqqəti cəlb etməlidirlər, üzlərini də bağlamalıdırlar, gözlərini də örtməlidirlər və digər insanların da hədəfinə və tənqidinə, ikrah hissinə turş gəlməlidirlər. İslam dinində yalnız ismət, abır, həya baxımından digər insanların, deyək ki, maraqlarına uyğun yox, kimlərinsə hisslərinə, kimlərinsə düşüncələrinə, kimlərinsə niyyətlərinə cavab vermək üçün yox. Sırf ədəb, ərkan, mədəniyyət, əxlaq baxımından özlərinin normal şəkildə geyinməsi və bu geyimi də digərlərinə deyək ki, təbliğ etməsi tövsiyə olunur. Qur'an-ı Kerimdə ayələr var geyim haqqında. Şübhəsiz ki, bunun haqqında müxtəlif təfsirlər, müxtəlif yozumlar var, müxtəlif hətta mübahisələr də olub ki, qadınların geyimi haqqında. Ancaq bu ayənin mahiyyəti ondan ibarətdir ki, qadınlar bir sözlə abırlı və həyalı geyinməlidirlər. Bunu yoxsa üzü, gözü örtməklə, yenə qeyd etdim mən, bax, bu cür həm də milli mənəvi dəyərlərimizə xas olan milli geyimimizə zid gətirib qoymaqla heç bir şeyə nail olmaz və bunu da Allahın adına, Quranın adına yazmaq lazım deyil. Söhbət ondan gedir ki, insanların mədəni və abırlı geyinməsi İslam dinində tövsiyə olunur. Heç də keçmiş əsrlərdə və dövrlərdə olan geyimlərin təbliğ olunması buyurulmur. Nə kişilər üçün, nə qadınlar üçün. Peyğəmbər dövrünə məxsus 14-cü, 15-ci əsrin deyək ki, geyimlərini geyinmək heç də tövsiyə olunmur. Heç də bir dini qiyafə deyilən bir İslam dinində bir məsələ yoxdur. Əgər olsaydı, Peyğəmbər özü bir başqa cür özünə dini qiyafə tikdirib o cür geyinərdi ki, bu Peyğəmbər geyimidir, mən bu cür geyinirəm, siz isə səhabələrsiniz, xalqsınız, siz başqa cür geyin. Yəni, belə bir şeylər olmuyor. Bu, sonradan istismarçı ruhani təbəqənin meydana gəldiyi dövrlərdə artıq bu ruhanilik məsələsi meydana çıxdığı dövrdə, yəni digər insanlardan fərqlənmək üçün və həmçinin də başqa dinlərdən bizim dinimizə də keçibdir. Bax, bu məsələlər buradan meydana gəlib. Amma insanların, namaz qılan insanların, inançlı insanların nə cür geyinib geyinməməsi məsələsi isə sadəcə əxlaq çərçivəsində və milli mənəvi dəyərlərimiz, elə bizim milli mənəvi dəyərlərimizin təbliğ etdiyi geyim, məsələ İslam dininin tələblərinə də uyğun olan geyim vasitələridir. Ona görə bizim milli mənəvi dəyərlərimizi qorunub yaşatmağımız üçün öz milliliyimizi də bir qədər qoruyub yaşatmağımız vacibdir. Heç də din də bunu buyurmur ki, məsələn, Ərəb millətinə xas geyim geyinilməlidir. Bunu insanlar özləri bu cür məsələlərə meyillənilir və yenə qeyd edirəm, təbii ki, müxtəlif qüvvələrin yetişdirib göndərdiyi misyonerlər
onlar tamam başqa bir istiqamətə yönəlik təbliğatlar aparırlar. Daha açıq saçıq, daha qıcıq yaradıcı geyimlər geyinmək, güya ki müasirlik ad altında, Avropa mədəniyyəti dırnaq arası adı altında, halbuki heç Avropa mədəniyyətində də belə bir şeylər yoxdur. O baxımdan, yəni bu insanların bir qədər davamlığından istifadə edərək bu cür məsələləri təbliğ və tətbiq etməyə cəhd edilir. Və bir tərəfdə də qütbünün qeyd etdiyim kimi, bax bu cür qara çarşaplara bürünmək, qara libaslar geyinmək və İslam dinini də, milli mənəvi dəyərlərimizi də bax bu cür qara göstərmək fikirləri var ki, bunların hər biri tənqidə layiqdir və bizim milli mənəvi dəyərlərimizə zidd olan məsələlərdir. Digər ikinci bir məsələyə mən toxunmaq istəyirəm, milli mənəvi dəyərlərimiz baxımından. Bu son dövrlərdə əsasən aktual olan məsələlərdən biridir. Yas mərasimlərinin keçirilməsi olsun. Biz tariximizə baxaq, İslam dinini qəbul etdiyimizdən bugünkü günə qədər olan məsafədə biz analiz etsək, araşdırsaq görərik ki, heç də indiki kimi bu xurafatlar, bu möhumatlar, bu ziddiyyətlər Azərbaycan xalqının dəfin mərasimləri zamanı, deyək ki, o qeyd etdiyi ayinlərə, o qeyd etdiyi məsələlərə tamamilə ziddiyyət təşkil edir. Yəni, əl-əl xüsus da biz məzhəb qütbləşməsinə cəhd edən insanların ciddiyyətlərini görürük ki, müxtəlif məzhəbin pərdəsi altında, halbuki onun da altında xarici niyyətlər, məkirli hilələr var və onu nümayiş etdirməyə cəhd edirlər və bunu din adına yazırlar. Biz əvvəlki söhbətlərimizdə də qeyd etdik ki, o cür xurafatların heç bir yeri İslam dinində yoxdur. Ona görə də Azərbaycan xalqı özü milli mənəvi dəyərlərinə uyğun olaraq öz vəfat etmiş şəxsin yas mərasimlərini həmişə, deyək ki, ənənəmizə uyğun şəkildə aparmalıdırlar. Təbii ki, bu xaricdən qaynaqlanan bu cür məsələlər də zaman getdikcə haqlı olaraq cəmiyyətimizin tənqidinə tuş gəlir və ifşa edilirlər. Və həmsinin bu qəbir daşları və qəbirsanlıq məsələlərindən bağlı da suallar ünvanlayırlar bizə. İslam dini ümumiyyətlə israf etməyi haram buyurur. Quran-ı Kərimdə Allah Teala buyurur ki, وَقُلُوا وَشْرَبُوا وَلَا تُسْرِفُوا اِنَّهُ وَلَا يُحِبُّ الْمُسْرِفِينَ Allah israf edənləri sevməz. İsraf bir şeyi həddindən artıq çox istifadə etmək və həddindən artıq az istifadə etməyə deyilir. Bu baxımdan qəbir daşlarına da bilirsiniz ki, son dövrlərdə bu vaxtı ilə dəbə salınıbdır, qara mərmər, ağ mərmər və s. bahalı daşlar gətirərək son dövrdə də artıq bu daha da, deyək ki, şan şöhrətli bir forma alıbdır. Bax, bu İslam dinində bir nömrəli tənqid olunan və haram buyurulan məsələlərdən biridir. Əvvəla, İslam dini bütpərəstliyin əleyhinə olduğu üçün bu cür qəbir daşlarının qoyulmasının da bir mənalı şəkildə əleyhinədir. Peyğəmbərimizin bilirsiniz ki, özünün hədisi var ki, mən öldükdən sonra mənim məzarımın üstünü dörd parmaqdan artıq qaldırmayın. Və o həmsinin Peyğəmbərin yaxınları, əhli əyalı və onun əsabələri də bu cür deyək ki, söyləyiblər. Amma təəssüf olsun ki, mən öndə qeyd etdiyim kimi, milli mənəvi dəyərlərdən müəyyən xalqların, İslamı qəbul etmiş millətlərin müsbət mənada milli mənəvi dəyərlərinin sirayət etdiyi kimi bəzi mənfi məsələlərdə sirayət edibdir və bu qəbir daşın məsələsi də bizim dinimizdə olmadan başqa dinlərdən yad ünsürlərdən keçmək məsələdir. Şübhəsiz ki, mərhum üçün bir nişancah olmalıdır, sadə bir şəkildə müsəlman sadə bir şəkildə dəfn olunmalıdır, sadə bir şəkildə də bir nişancah olmalıdır. Yoxsa onun üstündə qiymətli daşlar qoymaq, başqaları ilə rəqabətə girmək ki, o məndən bahalı daş qoyubdur, mən də ondan daha bahalısını edim və bunlar haram olan bir məsələlərdir. Böyük günahlardan biridir bu məsələ. Əksərən də biz müşahidə edirik ki, o vəfat etmiş insanların yaxınlığı maddi çətinliklər içində olduqları halda gedib borç alıb, kredit götürüb, hər hansı bir vəsaitlə o mərhumun üstündə o cür ağır daşları, böyük daşları quraşdırırlar. Bax, bunlar təbliğ olunmalıdır. Bu, bizim milli mənəvi dəyərlərimizə xələl gətirən məsələdir. Şübhəsiz ki, tanınmış şəxsiyyətlər, tarixi simalar, həmçinin bizim şəhidlərimiz və bunlar üçün bir nişanca olmalıdır və onların xatirəsi gələcək nəsillərə də çatdırılmalıdır. Ancaq burada məsələ ondan gedir ki, imkansız adamların ələl xüsusda şan-şöhrət üçün bir-biri ilə rəqabətə girmələri zəminində
artıq qəbristanlıqlarda gedib bir hesablasaq, milyardlarla vəsait yatır orada, hansı ki o qəbir daşlarına o israf olunurdu. O daşların əvəzinə hər hansı bir xeyriyyə işləri görmək olardı, elə həmin mərhumun özünün övladları üçün və digər kimsəsiz yetim insanlar üçün əl tutmaq olardı, ulaq çəkdirmək olardı, yol çəkdirmək olardı. Bax, bu kimi məsələlər İslam dinində deyək ki, ikrah doğuran bir məsələlərdir ki, insana məsələn o cür qəbir daşları qoyulsun. Şübhəsiz ki, burada başqa bir maraqlı qüvvələr də var ki, ola bilsin o qəbir daşlarını da nəzarət edən hansısa bir monopoliya deyək ki, inhisardadır. Kimlərsə o maraqlıdırlar ki, bu daşlar satılsın, daha da böyüklərini gətirək və bunu da dəbə salaq, insanlar ağzından boğazından kəssin, ancaq öllərinə daş qoymaqla məşğul olsunlar və daha da bahalı daşlara meyil etsinlər. Bax, bunun da qarşısı hər bir mənada aidiyyatı qurumlar tərəfindən alınmalıdır. Əvvəl bir qədər bunun söhbəti getdi, ancaq təəssüf ki, yarımçıq qaldı ki, standart qəbir daşları məsələsi dövlət qurumları tərəfindən tənzimlənməli idi. Bu məsələlər olmalı idi, amma təəssüf ki, bu baş vermədi. Bax, bu da deyək ki, bizim bu milli mənəvi dəyərlərimizə, milli mentalitetimizə, milli mədəniyyətimizə xələl gətirən məsələlərdən biridir. İkinci bir tərəfdən, mən bir qütbün, bir tərəfin mövqeyini əks etdirdikdən sonra bunun qarşılığı olaraq ikinci bir tərəfində mövqeyinə mən münasibət bildirmək istərdim. Bir zümrə də vardır ki, şübhəsiz ki, bunların içində müxtəlif məzhəb adı altında deyək ki, din adı ilə çıxış edənlər də var. Məsələn, pirlərin, ziyarətgahların bir mənalı şəkildə əleyhinə, bunu da şübhəsiz ki, o pirlərin Allaha şərikmiş kimi ortaya atmaqlarına adı ilə çıxış edirlər ki, pirlər, ziyarətgahlar, insanlar gedir ziyarət edirlər qəbir daşları və bu da İslam dinində yoxdur. Ona görə həmin məbədlər, qəbir daşları, abidələr, ziyarətgahlar olmamalıdır. Bunlar düzgün deyil. Əvvəla qeyd edim ki, İslam dinində təbii ki, gedib hər hansı bir pirə, ocağa, ziyarətgaha pərəstiş etmək qadağan edilibdir. Bu bütpərəstliyin bir əlaməti kimi hesab olunur ki, insanlar Allahı buraxıb, tək və şəriksiz olan Allahı qoyub, gedib hansısa bir ölmüş insanın məzarına sitayiş etsinlər, müxtəlif orada ayinlər keçirsinlər, qurbanlar kəssinlər və s. Bu təbii ki, İslam dinində bir mənalı şəkildə yasaqdır. Əgər bu olmuş olsaydı, Peyğəmbər özü sağlığında öz övladının, öz əmsinin, öz yaxınlarının məzarı üstündə elə bir abidə tikdirərdi, oranı qurbancaha çevirərdi, insanlar da gedib ora pərəstiş edərdilər. Bu bir mənalı şəkildə budur. Ancaq ikinci bir tərəfi də var bu məsələnin. Bu abidələr bizim tarixi və mədəni abidələrimizdir. Azərbaycan xalqının milli sərvətidir. Həmsinin o məzarda dəfn olan insanların bir çoxu da Azərbaycan xalqının tanınmış tarixi şəxsiyyətləri, tarixi simalarıdır. Ona görə də həmin məzarlar, həmin pirlər, həmin ocaqlar sadəcə və sadəcə ibadətgaha və Allahın şəriki olaraq pərəstiş yerinə çevrilməməlidir. Amma milli mənəvi dəyər kimi, milli tarixi mədəni abidələrimiz kimi qorunub saxlanmalıdır və hər bir şəxs də, hər bir vətəndaş da hansı cür düşünməsinə nasıl olmayaraq, həmin o tarixi abidələrin qorunub saxlanmasına xidmət etməlidir. Bu yaxınlarda Xocalı şəhərində bizim təxminən 13-cü, 14-cü əsrə aid olan bir abidənin, deyək ki, qalıqları nümayiş etdirildi. Baxın, yəni bugün bilirsiniz ki, erməni təcavüzkarları tərəfindən bizim torpaqlar öz adlarına çıxır. Ancaq biz müəyyən mənada da həmin mədəniyyətimizlə dünya ictimaiyyətinə sübut edirik ki, baxın, 13-cü, 14-cü əsrdə belə həmin ərazilərdə azərbaycanlılar yaşayıb, müsəlmanlar yaşayıb, ora ermənilərin ərazisi və torpağı olmuyor. Bax, bizim tarixi abidələrimiz o dini zümrəyə qarşılıq olaraq mən bu cavabı verirəm ki, bax, bu məsələləri sübut etməkdən ötürü bizim özümüzə də lazımdır. Ona görə bu milli mənəvi dəyərlər qismində həmin tarixi abidələrin qorunub mühafizə olunması, onların xatırlanması, ziyarət olunması bu heç də dinə zidd məsələ deyil. Və həmsinin məzarların ziyarət olunması, Peyğəmbər salavatullah buyurur ki, qəbirləri və məzarlıqları ziyarət edin, çünki onlar sizə axirəti xatırladır. Qəbri ziyarət etmək haram deyil, qəbrə pərəstiş etmək haramdır. Qəbri ziyarət etmək lazımdır, şəhidlərimizi ziyarət etmək lazımdır, tarixi simalarımızı, şəxsiyyətlərimizi ziyarət edərək bunu da nümayiş etdirib gələcək nəsillərə tanımaq və tanıtmaq və təbliğ etmək lazımdır.
Ona görə bax bu xarici qüvvələrin istər bu misyoner təşkilatlar olsun, istər bu din pərdəsi adı altında fəaliyyət göstərən qüvvələr olsun, bax onların bir mənada da məqsədləri İslamın tarixini yer üzündən silməkdir ki, yəni bu cür İslami abidələr, məzarlar, ocaqlar, pirlər, ziyarətgahlar olmasın, insanların diqqətini oradan yayındıraq və yavaş-yavaş da bu məsələlər aradan götürülsün və nəticə itibarilə də şərqdə, İslam aləmində deyək ki, bu cür tarixi mədəniyyəti ehtiva eləyən abidələr olmasın. Bilirsiniz ki, dünyada bir çox müharibələr baş verdi, müxtəlif siyasi maraqlar istər İslam əsasən də müsəlman ölkələrində, İraqda, Suriyada, Əfqanistanda. Siz bilirsiniz ki, həmin dövlətlərdə İslamın tarixi yatırdı, tarixi abidələri vardı. Qədim ilkin İslam tarixinə məxsus böyük məscidlər, qədim abidələr və bunlar həmin o əvvəldə qeyd etdiyim qüvvələrin səyləri nəticəsində dağıdıldı və yerlə yeksan edildi. İslam tarixinə, İslam ortaq mədəniyyətlərə nə qədər zərbə vuruldu. Bax, o baxımdan bu cür məsələləri biz ayıq olmalıyıq və hər kəs dərk etməlidir ki, kimisə xaricdən beynini hansı istiqamətləsə istiqamətləndirib Azərbaycanda ya bu tərəfə təbliğat aparır ki, bu tarixi abidələr, pirlər, ziyarətkarlar olmamalıdır, insanlar ora gedir, Allaha şərik qoşur, bu cür şantaj edərək və yaxud da bir digər tərəfdən də Avropa mədəniyyəti adı altında, deyək ki, güya qərbə inteqrasiya adı altında insanları, məsələn, bu cür məsələlərdə tam uzaqlaşdırmaq. Ona görə də milli mənəvi dəyərlərimizi qorumaq hər birimizin vəzifəsi, hər birimizin borcudur. Dinimiz də milli mənəvi dəyərlərimizin bir tərkibi kimi və sadəcə olaraq sadəcə dinimizi olduğu kimi yaşamalıyıq və olduğu kimi də gələcək nəsillərə təbliğ etməliyik. Sağ olun, hələlik bu qədər.